Salam, hər vaxtınız xeyir olsun əziz və dəyərli müəllimlər, hər birinizi xoş gördük. Bugün MİQ 2026 yeni çərçivə sənədinə əsasən metodikadan təqdim olunan SWOT analizi iş üsulu haqqında danışacaq. İş üsulunun mahiyyəti nədən ibarətdir, tədrisdə əhəmiyyəti nədir? Bu suallarımıza cavab axtaracaq. SWOT analizi müəllimə və şagirdə öz fəaliyyətini dəyərləndirmək, güclü və zəif tərəfləri müəyyənləşdirərək inkişaf istiqamətini planlaşdırmaq imkanı yaradan iş üsulu hesab olunur. Yəni, SWOT analizi iş üsulu özünü qiymətləndirmə və refleksiya üçün effektiv olan üsullardan hesab olunur. Təhlil və planlaşdırma üsuludur. Şagird, müəllim öz fəaliyyətini təhlil edərək planlaşdıra bilər üsul vasitəsilə. Qısaltma 4 anlayışdan ibarətdir. Güclü tərəflər, zəif tərəflər, imkanlar və təhlükələr. Necə başa düşək? Şagird öz fəaliyyətində güclü tərəfləri müəyyənləşdirir, yəni bacardıqlarını, zəif tərəfləri çatışmazlıqları müəyyənləşdirir, inkişafı üçün imkanlar müəyyənləşdirir, yəni zəif tərəflərini aradan qaldırmaq üçün imkanlar müəyyənləşdirir, hansı imkanlardan istifadə edə bilər və inkişafına mane olacaq təhlükələri müəyyənləşdirir. SWOT analizinin tədrisdə əhəmiyyəti də böyükdür. Təlimdə dərin təhlil və məqsədyönlü inkişaf yaradır. Müəllim şagird arasında refleksiya mədəniyyətini formalaşdırır. Təhsildə davamlı keyfiyyət artımını təmin edir. Şəxsi və peşəkar inkişaf üçün açıq sistemli düşünmə bacarığını inkişaf etdirən bir iş üsulu hesab olunur. İş üsulu müəllim və şagirdə öz fəaliyyətinə obyektiv baxmağı öyrədir. Mən hansı sahədə güclüyəm, nələri təkmilləşdirməliyəm sualına cavab axtarılır. Özünü qiymətləndirmə və peşəkar inkişafın əsasını qoyan iş üsullarından hesab olunur. SWOT analizi nəticəsində müəllim öz dərs planını da daha real və məqsədəuyğun şəkildə qura bilər. Güclü tərəflərini dərsdə aktiv istifadə edəcək, zəif cəhətləri aradan qaldırmaq üçün tədbirlər görəcək, imkanlardan yararlanacaq, təhdidlərə, təhlükələrə qarşı qabaqlayıcı addımlar atacaq. Həmçinin də SWOT iş üsulu şagirdin öyrənmə məsuliyyətini və metakognitiv bacarıqlarını da inkişaf etdirir. Şagirdlər də tənqidi analitik təfəkkürü inkişaf etdirir. Komanda və əməkdaşlıq bacarıqlarını gücləndirən iş üsullarından hesab olunur. İş üsulunun mahiyyətini yaxşı bilməyimiz üçün nümunələr üzərində diqqət yetirək, yəni şagird SWOT analizi üsulu vasitəsilə fəaliyyətini necə təhlil edə bilər, mərhələlər üzrə fəaliyyətini təhlil edərək necə planlaşdıra bilər, güclü tərəfini, zəif tərəfini, inkişafı üçün imkanları və inkişafına mane yaradacaq təhlükələri necə müəyyənləşdirə bilər. Məsələn, Arif deyir ki, mən informatika dərsində proqram yazmağı yaxşı bacarıram, lakin evdə kompüterim yoxdur. Bu mənim inkişafımı məhdudlaşdırır. Arifin evdə kompüterinin olmaması SWOT analizinin hansı hissəsinə aiddir? Təbii ki, təhlükə hissəsinə. Arif öz fəaliyyətini dəyərləndirən zaman müəyyən edir ki, onun inkişafına mane olacaq, təhlükə yaradacaq məsələ nədir? Evdə kompüterinin olmamasıdır. Başqa bir nümunə üzərində baxaq. Lalə deyir, mən dərsdə fəal iştirak edirəm. Müəllimin verdiyi tapşırıqları vaxtında yerinə yetirirəm. Son vaxtlar məktəbdə yeni kitabxana açılıb. Buradan da istifadə etməklə biliklərimi artıra bilərəm. Lalənin yeni kitabxanadan da istifadə edə bilərəm fikri SWOT-un hansı hissəsinə aiddir? Təbii ki, imkanlar hissəsinə. Yəni, Lalə öz bilik və bacarıqlarını daha da inkişaf etdirmək üçün yeni imkanlar müəyyənləşdirir. Yəni, kitabxanadan da istifadə etmək, yeni kitabxanadan istifadə etmək bu fəaliyyət üçün yeni imkan hesab olunur. Başqa bir nümunə üzərində baxaq. Aytac riyaziyyat dərsində tapşırıqları vaxtında yerinə yetirir, amma toplu müzakirələrdə az iştirak edir. Özünü analiz edərkən qeyd edir. Mən tənha işləməyi sevirəm. Bu mənim güclü tərəfimdir. Amma sinif qarşısında danışmaqda çətinlik çəkirəm. Məktəbdə debat dərneyi açılıb. Bura qoşulsam, bu problemi aradan qaldıra bilərəm. Amma təəssüf ki, hələ qərar verə bilmirəm. Gördüyünüz kimi Aytac öz fəaliyyətini təhlil edir, güclü tərəfini də qeyd edir. Yəni, riyaziyyat dərsində tapşırıqları vaxtında, zamanında yerinə yetirir. Zəif tərəflərini də qeyd edir, toplu müzakirələrdə az iştirak edir, sosial bacarıqları zəifdir. Komanda ilə işləməkdə, yoldaşları ilə fikirlərini bölüşməkdə, sinif qarşısında danışmaqda çətinlik çəkir. Həmçində bu çatışmazlığını, zəif tərəfini necə aradan qaldıra bilər? Yeni imkanlar müəyyənləşdirir. Məktəbdə debat dərneyi açılıb, bura qoşulsam, problemi aradan qaldıra bilərəm. Debat dərneyi onun inkişafı üçün yaranan bir fürsətdir, imkandır. Amma
bu imkanın qarşısını alan təhlükə nədir? Yəni inkişafının qarşısını alan təhlükə nədir? Bunu da özünü təhlil edən zaman müəyyənləşdirir. Qərarsızlığı, yəni təəssüf ki, hələ qərar verə bilmirəm. Qərarsızlıq onun inkişafına mane olur.